Salam hörmətli izləyicilər. Onlayn miq hazırlığımız təkrar qruplarına davam edir. Mədəbə və sertifikatlaşdırılan müəllimlər üçün Puzla yayınları kitabından üçbucaq haqqı suallardan davam edirik. Diqqət tolayıq. Deməli biz bilirik ki, üçbucağın daxili bucaqlarının cəmi neçə dərəcədir? 180 dərəcə, düzdürmü? Bundan istifadə edib başlayıb suallarımızı işləyəcəyik. 1-ci sual ya tolaq Deməli, bu şbuçağa görə, bu şbuçağa görə. Baxın, bu gördüyümüz şbuçağa görə. Daxili bucaqların cəmi üstəsinə 180-dən çıxıram bu bucaqla, bu bucağın cəmini. Yəni 80 + 40-ı. 180-ə 120 çıxanda nə qalır? 60 dərəcədir. Mənə bura oldu 60 dərəcə. Bu paraləloş bucağa görə də daxili bucaqların cəmi nəyə bərabər? 180. Alfa-nı tapaq. 180-dən çıxıram 60 dərəcəyənin 20 dərəcənin cəmini, yani yəni 60 + 20-ni. 180-dən 80 çıxanda nə qaldı? 100 dərəcə. Yəni cavab 100 dərəcə. Özdə də verilibdi. İndi qaydaya uyğun hələ ki sualları işləyirik. Növbəti suala keçək. 2 nömrəli sual. E, deməli, düzbucaqlış bucağının yani. Baxın, düz bucaqlı üçbucaqların iti bucaqlarının cəmi, yəni bu bucaqla bu bucağın cəmi nə isə də rəzi eləməlidir 90 dərəcə. Düzdürmü? Deməli, e, 9, 30 + alfa + 40 = 90. Buradan alfanı tapanda 90-dan çıxıram 40-la 30-un cəmini, yəni 70-i nə qalır? 20 dərəcə. Cavab 20. 3 nömrəli sualla keçirik. Demə burada nə haləyəyik? Bu üçbucağa görə fikir verin. Birinci bu üçbucağa görə həll edirəm. Bura 40 dərəcədirsə, bura nə olmalıdır? Düzbucaqlı düz üçbucağın daxili bucaqların cəmi 90, 90-dan 40 çıxdı 50 dərəcə. Düzdürümü? İndi burada başqa bir üçbucaq yarandı. Başqa bir rəhllə göstərəm. Bu üçbucağa görə isə, bu üçbucağa görə isə yenə düzbucaqlı üçbucaqdır. İti bucaqların cəmi nə olmalıdır? 90 dərəcə olmalıdır, düzdürümü? yazıram alfa üstəcəli 30 üstəcəli 80 bərabər 90-a. Burdan alfa-nı tapanda 90-a 80 -an çıxdım nə qaldı? 10 dərəcə. Növbəti suala keçirik. Deməli, üçbucağın xarici bucaqlarının cəmi neçə dərəcə edir? Biz bilirik ki, üçbucağın xarici bucaqlarının cəmi neçə dərəcə edir? 360 dərəcə. Alfa-nı tapmaq üçün 360-dan çıxmalıyam 100-nə 140-ın cəmini. Qədər edir nə? 120 dərəcə. Başqa cündən də getmək olar. Bunu daxili bucağını taparam 80 dərəcə. Bunun daxili bucağı 40 dərəcə. Xarici bucağı özünə qoşulmayan ki, daxili bucağın cəminə bərabər, yəni 80-lə 40-ın cəminə bərabərdir, yəni 120. Ayrı bir üstündən də getmək olar. Çox qırdalıq eləmir. İndi gəldik buna. Görürəm ki, bu bucaqda xarizidir. Bu bucaq da xarizidir. Düzümü? Bu bucaq da xarizidir. Xarici bucaqların cəmi 360-dır. x^5 + x^2 + 3x - 20 = 360. Burda neçə x elədi? 5x = 380-dən 5 çıxsam 375-ə. x də bərabərdir 75 dərəcə. 5 dəfə 5-i 25 çıxdı, 35 37 x istiyidir. Cavab 75. Hələ ki qayda uyğun suallar işləyirik. Deməli bu daxili bucağı neçə dərəcədir? 180-dan 100 çıxdım, 80 dərəcə. Biz birlik bucağı uzaqlanca cəmi 180-dir. Bunun hamısı 180 olması, 180-ə 150 çıxdım, nə qaldı? 30 dərəcə. Və bu bucağını necə taparım? Bu üç bucağa görə daxili bucaqların cəmi neçə eləməli? 180. Alfa bərabərdir. 180-dan çıxıram 80-lərin 30-un cəmini. Yəni 180-dan 110 çıxıram. O da deyir nə? 70 dərəcə. Növbə suala keçirik. Deməli bu qayda veririb xarici bucaq, xarici bucaq bu bucaq özünə qonşu olmayan iki daxili bucağın cəmidir. Bəxt diləyim qaydanı siz istifadə edəcəksiniz. Baxın, xarici bucaq deyir mən, yəni x + 45 bərabərdir. Özünə qoşulmayın ki, daxili bucağın cəmi nə? Yəni x + 20 + 2x = 15. X-ləri deməli bir tərəfə yığaq. 2x + x bu müsbət x-i sağa keçirəm çıxıram x. Yine, deməli 45 - 20 + 15. Gedirik x-lər. 2x = 45-20 çıxdım nə qaldı? 15 15 0. Deməli 45-dən 20 çıxdım, hə 25, 5 30, 40. X-dən ələdi 20. Bizdən x-i istiyirdi, cavab 20-dir. Növbəti suala keçirik. Elə bu bucağın daxili, uzaqların cəmi nə ilə əmələ gəlməlidir? 180. Yarım bu bucaq + bu bucaq + bu bucaq 180. Alfa + bu ikisinin nə qədərə azadı? Qız mən əlin topladım 90 + 60 bərabər 180. Burdan da alfa bərabər 180-ə 150 çıxıram, nə qalır? 30 dərəcə. Bəli. Davam elirik. Deməli, burada istifadə edəcəm. Baxın, bu iş buzağa görə, bu iş buzağa görə görürük də bu iş buzağı Xarici bucaq, yəni burdakı bucaq özünə qonşu olmayan iki daxili bucağın nəyidir? Cəmidir, düzdürmü? Deməli, bu bucaq 30-la 40-ın cəmi 30 üstə 40, 30 40 gəldim 70. Bu üç bucağa görə isə, bu üç bucağa görə isə daxili bucaqların cəmi 180 eləməlidir. Alfa tapmaq üçün 180-dən çıxıram 60-la 70-in cəmini. Yəni 180-ə 130 çıxıram, nə qalır? 50 dərəcə, yəni cavab 50. Növbə suala keçirik. Yəqin ki, təzə qayda verilib. Deyir ki, bu qaydaya görə bu, bu üçünün cəminə bərabərdir. Cərh işləyək. İndi bunu qaydasız da işləmək olar. Bir dənəsini qaydasız işləyək. İmama nə qoyuram, götürürəm, fikir verin. Və burda bir də belə xətt çəki, bu B ilə C-ni birləşdirirəm. Bura x deyirəm, bura y deyirəm. Yecək bucağa görə, bu yecək bucağa görə daxili bucaqların cəmi nəyə gəlməlidir? Yazıram 2 + 70 + 30 + 40 + y = bərabər nəyə? 180 Buradan x + y-ni tapsam 180-dən çıxıram 140 eləyər 40. Düzdürmü? 1-ci addım. 2-ci addım da bu balaca üçbucağa görə daxili bucaqların cəmi nə eləməlidir? 180. Yəni x + y + alfa 180 eləməlidir. x + y-nin yerinə köçərsəm 40 + alfa 180. Burdan da alfanı tapanda 180-dən 40 çıxanda nə qalır? 140 dərəcə bu qaydasız yolu qayda yolundakı misal əvvəlki vəziyyətinə qaytarsaq, qayda yolundakı bilirik alfa bərabərdir boş bu quzağın 3 dənə bucağının cəmi, yəni 70 + 30 + 40. Alfa da bərabərdir nəyə? 140 dərəcəyə. Cavab 140. Növbəti suala keçirik. Yenə yəni qaydalı yolunda dedim, qaydasız Yolun dedim daha doğrusu qaydaları yolla gedək. 150 dərəcə bərabərdir bu üstəcələk bu üstəcələk bu. Yəni 65 üstəcələk 40 üstəcələk alfa. Burdan da alfa bərabər 150-60=90 90-40=50 50-5=45 də dərəcə. Növbəsuala keçirik. Deməli Bu 40 dərəcədirsə, bura da 40 dərəcə, qarşı bucaqla bərabərdir axı. Bura da 60 dərəcə. İndi baxın, alfa həmənki bucaqdır. Alfa bərabərdir bu bucaq + bu bucaq + bu bucaq. Yəni 60 + 50 + 40. Bundan da alfa bərabərdir. 60 ilə 40-ı toplayın 100 150 dərəcə. Yəni cavab 150. Burada da cavabı 150 verib. Növbətiyə keçirik yəşə. Yəni bu əgər təm bölən olarsa, alfa, alfa bura da beta, beta olarsa, bu bucaq burdakı ikisinin yarısıdır. Gənc görə indi onun qaydana tətbiq eləyək. <coughs> Qaydasız həll eləməyəcəyik. Deyək, birinci x x deyirəm. Bura da y, y deyirəm. Bu yəşə üç bucağa görə daxili bucaqların cəmi nə eləməli? 180 yazıram 2x + 2y + 60 = 180 Burdan da 2-ni çıxartdım x + y = 180-nı 60 çıxdım nə qaldı 120 dərəcə x + y də bərabər üstə 120-ni 2-yə böldüm 60 Birinci addım. İkinci addımda da bu balaca üçbucağa görə daxili bucaqların cəmi nəyiləməlidir? 180, yəni alfa üstəcələk x üstəcələk y 180 deməlidir. Yüksəcələyin yerinə nə, nə tapdıq burada? 60 üstəcələk 60 180. Burdan da alfa və 180-nı 60-dıqdıq, nə qaldı? 120, yəni cavab 120. Növbəti suala keçirik. Təbii ki, öz üsulumuz hamsından qəşəkdir. Elə hər şeyi qaydadan öyrənmək bura x deyirəm bu bucaqlar y ydir, alfa alfa beta beta da demək olar. Birinci yəkiş bucağın daxili bucaqlarının cəmini tapıram. Yazıram 2x + 2y üstəgələk alfa bərabərdir nəyə? 180-ə. Burdan 2-ni çıxartdım. 2x + y üstəgələk alfa 180. Diqqətlə baxsam, bu balaca üçbucağa görə bunların daxili bucaqlarının cəmi nəyə verir? 180. Birinci adım deyelim yazıram. X üstecelə y üstecelə 125 beraber de 180. E. Buradan da x y beraber de 180 e, 120 60 dan da 5 55 derece. Gətirəm 2 vurak 55 üstecelə alfa beraber de 180. Alfa da 180 110 çıxanda ne kalır? 70 derece. Növbə suala keçəcək. <coughs> alfa alfa deyirəm, burada beta beta deyirəm. 1-ci addım. Bu palaca üçbucağa görə daxili bucaqların cəmini eləyir. Alfa + beta = 115 = 180 verir. Burdan da alfa + beta = 180 - 115-dən də 5 çıxdım. 65 dərəcə. 2-ci addım. Deməli bu böyük qucağa görə isə daxili bucağın cəmi nə eləməliydi? Yəni 2 alfa, 2 beta üstəcələk hə alfa dedi mənə. Burada hə üstəcələk bunu a hərfi gəlin qəbul edəyək. Yəb yəni, yoxdur. Üstəcələk a bərabərdir nəyə? 180. Buradan da ikisini çıxartdım alfa üstəcələk beta üstəcələk a hərfi 180. Əla bizdən A hərfinə istəyir. Alfa, alfa dedim deyən, yəni qarışıqlıq olmaz. 2 vuraq alfa üstə ilə pi ta yanına 65 yazıram. Üstə ilə A hərfinə 180. Burda nə bərabərdir? 2-ni 65-ə vurdum 130, 180-dən 130 çıxdım nə qaldı? 50. Yəni cavab 50. Növbəsuala keçirik. Qayda veririk burda. davam edirik. Deməli belə bir, bir qayda veribdi. 90 çıxıq. İndi görək çalışacağıq qaydasız gedək. Biraz bu qaydaları yadda saxlamaq problemdir. Başqaq tətbiq edəyək. Deməli bura x, x deyirəm. Bu bucağa y, y deyirəm. Düzdürmü? Aha. Mən də ağalacağam. Deməli bu üç bucağa görə, baxın bu üç bucağa görə, bax bax bu üç bucağa görə. Qirikinə, bu 2y-nə, bu 2x, bu üçbucaqın xarici bucaqlarıdır. Onda bir dənə çəkirəm. Bura da 180-dən, e, demə 80 çıxıb 100 dərəcə yazırıq. Bu bucaq, bu 2y bucağı, bu 2x bucağı, birinci göstərdiyim bucağın xarici bucaqlarıdır. Düzdürmü? Yazıram 2x + 2y + 100 dərəcə = 360. Xarici bucaqların cəmi 360-dır. Burda da 2-ni çıxartdıq. x + y 360-a 100 çıxdım 260. X üstəcə y 260-a bölmək elədi 130 dərəcə. Düzdürmü? Sonra baxıram ki, rəngi dəyişək. Görürəm ki, baxın va bu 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 burdan uşbuzağı görürük də. Uşbuzağa görə daxılı bucaqların cəmi nə eləməlidir? 180. X üstəcə y üstəcə l alfa = 180. Burdan da x üstəcə y-ə 130 + alfa 180 yazıram. Alfa də bərabər 180-ə 130 çıxdım. Nə elədi? 50 dərəcə, yəni cavab 50. Növbəti suala keçirik. Yenə x, x dedim. Təbii ki, onlar da bərabər olar uzaqlar. Bundan da bu bərabər deyəm, y, y dedim. Yenə bəyəlçi kimi həll eləyəcəyik birinci addım. Fikir verin. Bu göy rənglərlə deymiş buzağı daxilı bucaqların cəmi x + y = 70 = 180-ə. Buradan da x + y, y = 180-dən 70 çıxılınca qaldı 110. İkinci addım da rəngi dəyişək, fikir verin. O, bu böyük bucağa görə. Baxın, bax, bax bu böyük bucağa görə. görə. Bu böyük bucağa görə bu 2x ilə 2y həmən üçbucaq xarici bucağıdır. Onu bir dənə xarizə çəksəm, bura yazsam, ikisinin cəmi 180 olmalıdır. 180 - α yazsam. Yazıram belə. Tətbiqə keçək. 2x + 2y, yəni 2 xarici bucaqlar + bu xarici bucaq, yəni 180 - α = 160-a. Burdan da 2-ni mötərizə xaricinə çıxardı və 2 + y yəni çıxıq alfa 360-dan 180 çıxsa 180-ə bərabərdir. 2 vurax x + y-nin yerinə 110 yazıram. 110 - alfa 180 220 - alfa 180. Burdan da alfa bəbə 220-dən 180 çıxanda nə qalır? 40 dərəcə. Bizdən alfanı istəyirdi. Biz də tapdıq 40 dərəcə. Diqqətlə həllimizə baxaq. Çünki düz 70 yəni ki. Əvvəl suala keçək. Yenə indi qayda ilə kimə rahatlı qayda ilə əlsin. Qayda şəxsən məyə ilə rahat gəlmir. Bura deməli x, x deyirəm. Bura y, y deyirəm. Düzdürmü? Mən nə qələcəm? Birinci bu üçbucağın daxili bucaqlarının cəmini tapacağam. Baxın, yazıram birinci addım. x + y + alfa = 180 deyəcəyəm. Düzdürmü? Qəşəng. Sonra ikinci addım da rəngi dəyişirəm. İkinci addımda baxın, bax, bax, ba, bu üçbucaq görürük. Düzdür. Bu iki bucaq, bu iki bucaq, bir də bunun xariciindəki bucaq. Alfa isə xarici 180 - alfa olmalıdır. Cəmləndiyində 180. Bunların cəmi də xarici bucağı verir. Yəni 2x üstəcələk y +cələk 180 - α bizə verir nəyi? xarici bucağı, yəni 360 dərəcəni. Bizə α lazımdır, düzdürmü? Düzdür. Burdan 2-ni çıxardım. x + cələk y - α = 360 - 180 çıxdım. Nə qaldı? 180 e, deməli, deməli e, deməli nə var burada? Aha tərəf tərəfə toplu v x-dəyəni tapsaq proses uzanacaq. Çiyə bölək də hər birinə bölsəm x-dəyəni bu fikirlərsə yar yol da gedə bilərik. çıxaq alfa bölək 2 bərabər 180-ə böləndə 90. Burdan da x-dəyə y = 90 / alfa bölək 2. Düzdürmü? Burdan da x-dəyə y-ni tapsan 180 - alfa Və bunun cavabından, bunun cavabını bərabər edirəm. 3-cü addımda yazıram. 180 - α = 90 - α/ 180-ə 90 çıxanda 90 bərabərdir. α-yı yanə keçir, toplayanda 2-də 3α eləyir. 3-lə bu gedir. 30 α/2-ni 30-a vurdun nə elədi? 60 dərəcə. Fikirləşmək lazımdır. Biraz vaxt lazımdır fikirləşməyə. Ola bilər daha da biraz tez yolundan getməyə ular. Davam edirik. Bu nədir? Dəyər üçşərin inçə sortoyları üçən süvgəsən biraz. Qada üçbucağın təm bölənləri üçbucağın daxilində bir nöqtədə kəsişir. Yəni iki dənəsi çəkirsə, təm böləndirsə, üçüncüünü də sən çəksən ona təm bölən deyə bilərsən. Yəni onun deməkdir. Başlayaq. Der BAC 70 dərəcə. Baxaq. BAC, yəni bu bucaq, o bucaq qrafdan göstərirəm 70 dərəcədir. Bu təm böləndir. Bunlar da təm böləndir. Biz dedik ki, qaydaya görə bu ikisi təm böləndisə, deməli burdan çəkilən də nə olacaq? Təm bölən olacaq. Yəni alfa atsa bura da alfa olacaq. Yazıram 2 alfa 70 dərəcə. Alfa da 72-yə bölündüyü elədi. 35 dərəcə. Növbətiyə keçsək, yenə eyni şəkildə bununla bu bərabərdir, bununla bu bərabərdir. Təm bölən deməli bu çəkilən də bərabər olacaq və təm bölən rolunu oynayacaq. Alfa da isə bura da alfadır. Şü üçbucağın üç bucağının üç cəmi, yəni 2 alfa + 30 + 30 = 60. Cirilə kənar bir nə edir? 80 bərabər 180-ə. 2 alfa bərabər 180-ə 60-la 80-in 140-ı çıxın deyir 40. Alfa da nə elədi? 20. Yəni cavab 20. Nöbəti suala keçirik. Görək, burada nə deyir? Bunu da qaydaya tətbiq edəcəyik. Gəlin bir qaydasız görək çəkdiklərimizə başımıza nə işləyir. Bu kisi təmbləndisə hə də bu da təmburandı. Bura da alfa, alfadır, düzdür mə? Bura da gəlin gəldik. Bura x, x-i, bura da y, y deyək. Üzür, qara rəncindir. Bu böyük buzağa görə üç bucağa görə. Bunun burası neçə dərəcə? 180-ə 60-dıqdım. 120 dərəcə. Yəni alfa üstə görə x üstə görə 120 -a, 180 dərəcə. Buradan da alfa üstə görə x-i tapsam, işə səni 120 çıxsam 60 dərəcə qalır. Düzdürmü? Düzdür. Sonra nə qələ bilərik? y-ni tapa bilərik üzdə. Baxın, bu üçbucağın bucağı, bu üçbucağın bucağı, bu üçbucağın bucağı, yəni 2x + 2y + 2alfa 180-ə təbiiyə bölsəm x + y + alfa nə eləyir? 100 100 nə idi? 90. Bu alfa + x-in yerinə burada 60 yazsam, 60 + y Nədir? 90 y-i də tapanda nə olar? 90-a 60 çıxanda 30 eləyir. Düzdür? Y-imiz 30 dərəcədir. Bu da bunla da alfa tapmaq olar da. Və bunu burası neçə dərəcədir? 180-dən 40 çıxdım nə qaldı? 140 dərəcə. Bu y-i də nə tapdım? 30 dərəcə. Bəs bu alfa neçə eləyir? Alfa 180-dən çıxıram 30-la 140-ın cəmi. Yəni 170-i sıxanda nə qalır? 10. Cavab 10. Növbəti sualımıza keçirik. Yəni, TN-ə dairə verilibdir. Təm bölənlərdə də, yəni yeni qaydadır, xarizə çəkilibsə, bu təm böləndisə, bu da alfa-alfa dursa, bura da, bu da təm böləndisə, deməli bu çəkəcəyim xarizə bir nöqtədə kəsişəndə burdakı bucaqlar dəyiya böləcək çəh qaydamızın tətbiqinə. Hə. Baxın, bu təm bölən çəkili bu nöqtədə kəsişir. Bu da təm böləndir. Çəkili bu nöqtədə kəsişir. Deməli, bu nöqtədə kəsişən bu üçüncü xətt çəkili və o da təm bölən rolunu oynayacaq. Bura 50dursa, bura dəyərli eləyəcək. Düzdür? Və bu üçünün cəmi nə eləməlidir? 180. Alfa-nı tapaq. 180-dən çıxıram 50-ni 50-ni cəmlə, yəni 100 davnə lejə 80 dərəcə. Çəksək, deməli davam edirik. Bunların hər birinin bu qaydanın doğruluğunu sifət etməyə olar, fikirləş. Xoşdur vaxt itirmirik. Dədik qaydaya əsasən, görürsüz təmbürləndi, təmbürləndi, burada çəkilənlər bir nöqtədə kəsişibsə, bu çəkilən də təmbürlən rolu oynayır. Bura alfa dursa, bura da alfadır. Bu hissənin cəmini eləyir 180 yazıram 2 alfa üstü 70 180 burdan da 2 alfa və 180-ə 70 çıxanda nə qaldı 110 alfadan elədi 55 dərəcə yəni cavab 55 dərəcə